Salam hörmətli Xəzərlən Kiram TV izləyiciləri. Bugün Azərbaycan Premier Liqasının 33-cü turunda Xəzərlən Kiram doğma meydanda Rəvanı qəbul edir. Və onun start fiti ilə bu qarşılaşma başladı. Mən sizi ilk öncə komandaların start heyətləri ilə tanış edim. Lojevskinin təhlükəli zərbəsi, amma hər şey Rəvan üçün yaxşı qutardı. Kamal Bayramov çətin də olsa bu topu çıxara bildi. Cinah ötürmələrini daha çox izləyirik. Bunu da qeyd eləmişdi. Radəmir Quliyevin uzaqdan zərbəsi. Oy, oy, oy. Çox kurios bir vəziyyət alındı və az qala Rəvan futbolçuları özləri topu qapıdan keçirəcəkdilər. Bir-iki epizodda futbolçuların bir qədər həyəcanlı olduğu görünür. Bu da normaldır, çünki Rəvan bu dəqiqə çox çətin bir missiyası var. Blajevski doğru, çox gözəl dəvən altında. Blajevski keçdi Hüseyin Axındovu, çəkdi topu, ötürməsi hər şey gözəl etdi. Elyasın zərbəsi isə incə alınsa da Kamal Bayramov üçün problem yaratmadı. İndi Blajevski. Təvirdi ona rəqib, amma Blajevski axıra kimi getdi. Ötürməsi, Abdullayevin mübarizəsi, Abdullayev... Bəli, artıq gol olmalıdır. Elyas və gol. Yenə də Rəvan müdafiəsinin zəif oyunu. Elmir Abdullayev öncə Blajevskinə imkan verdilər ki, baxmayaraq ki, ətrafında 5 futbolçu vardı, bəlkə də Blajevskinə çox rahat imkan verdilər onun cərimə meydançasına yaxınlaşmağa. Blajevskinin ötürməsindən sonra isə Elmir Abdullayev yerdə olsa belə, Elmirin oyunu əlbəttə qeyd etmək lazımdır, yerdə olmasına baxmayaraq sona qədər mübarizə apardı və ötürməsini geri etdi. Burada isə artıq Elyasa sadəcə topu tora yollamaq lazım idi. Bu dəfə də Xəzərlən Kiram lehinə. Xəzərlən Kiram bunun üçün standart vəziyyətlərdən də yaxşı istifadə edə bilib. Növbəti təhlükəli bir epizod. İndi bundan sonra sadəcə və sadəcə qərarları düzgün qəbul etmək lazımdır. İndi Blajevski topu elə keçirdi rəqibin səhvindən sonra. Onun ötürməsi Elmir Abdullayev. Elyas zərbəsi alınmadı. Top qapının üstündən keçdi. Komanda yoldaşlarından üzr də istədi Elyas zərbəyə görə. Endiyala. Çox gözəl ötürmə Blajevski istiqamətində. Blajevskinin asması. Ay, ay, ay. Orxan Sadıqlı bugün elə də əziyyət çəkmir. Qapçı və çox təhlükəli bir vəziyyət deyən Blajevski indi topladı. Blajevski. Blajevski. Və burada hakimin qərarı 11 metrli cərimə zərbəsi. Bəli, Blajevski bu mübarizə ilə hakimdən penalti qazana bildi. Penalti oldu, amma Dayan Blajevskinin önündə cəmi bir müdafiəçi var idi. Daha da burada, daha da yaxşı oynayıb, elə bu hücumu qova çevirə bilər Dayan. Dayan Blajevskinin zərbəsi. Qapı dirinə dəyən top çərçivədən keçmədi. Amma ümid edək ki, burada bu vəziyyət komandamız üçün yaxşı tutaracaq. Çox təhlükəli bir zərbə və Orxan Sadıqlı əli oynadı. Gözəl save Orxanla. Artıq fasilə öncəsi ab-hava hiss olunur. Rəvan bir qədər bunun müqabilində təzyiqi artırıb. Amma bu da hələ ki, real təhlükə ilə nəticələnməyib. Orxan Sadıqlı yenə qapısında diqqətlidir. Və hakim heç bir dəqiqə əlavə etmədən ilk hissəni yekunlaşdırdı. Azərbaycan Premier Liqasının 33-cü turunda Xəzərlən Kiram Rəvanı qəbul edir və qeyd etdiyimiz kimi ilk hissədən sonra 1-0 hesabı ilə Ağ Yaşıllar öndədir. Mbiela. Mbiela qarşısında boş mövqe açdı, amma zərbəsi qapıdan aralı keçdi. Orxan Sadıqlı verin bəbə. Dərhal daxil etdi topu oyuna Orxan. Sadi Tonkaran gedişi istiqamətinə düz də elədi. Tonkara sürəti yığır. Bu oyunda Tonkaran hələ ki sprinter gedişlərini görməmişik. Artıq ötürmək etmək lazımdır zərbə meydançasına. Burada Blajevski var. Saxlamadan zərbəsi. Bravo. Nəhayət Blajevski 11 metrli nöqtədə edə bilmədiyini oyundan etdi. Dayan Blajevski. Hər şey Orxan Sadıqlının topu oyuna daxil etməsindən sonra başladı. Orxan Sadıqlı dərhal
rəqib müdafiəçisini, rəqib futbolçunu başı üzərindən topu stadionun geliş istiqamətinə atdı. Stadion sürət yığdı. Cəmşid Məhərrəmov ona qarşı mübarizə aparırdı. Sözsüz Cəmşidin mövqeyi deyildi. O sadəcə olaraq sığorta alırdı müdafiəçiləri. Artıq Xəzər Lənkəran lazım olanı ən yüksək səviyyədə edib deyə bilərik. İndi bundan sonra yeganə lazım olan şey nəticəni saxlamaqdır. Sadio Tonkara. Tonkara daha bir ötürməsi və qol! 3-0 Elnur Abdullayev! İnamsız oyun Revan'ın kapısından Kamal Bayramov topu düz Elias'ın üzerine vurdu. Elias derhal Sadio ile oynadı. Sadio'nun ötürmesinden sonra ise Elnur Abdullayev uzun müddettir edebildi ve kapı çerçevesine dəqiq zərbə endirdi. 3-0. Revan komandası hücum qurmağa, hesab arasındakı fərqi azaltmağa çalışır, ama əks hücum yaratmaq şansı Xəzər Lənkərandadır. Embiyla Sadio irəliyir, ama Embiyla'nın zərbəsi və gol! 4-0 tam Embiyla'dan mükəmməl bir gol! Embiyla da öz sözünü dedi nəhayət ki, bu oyunda çox az görünürdü Embiyla. Ötən bir saat ərzində daha bala Ramazanovla maraqlı şəkildə qeyd etdilər golü. Top uzaqlaşdırıldı. Buna baxmayaraq Revan hücumu davam edir. Hələ ki ikinci mərtəbədə Xəzər Lənkəranın yaxşı oynadığını qeyd edə bilərik. Çox gözəl bir save izlədi və eyni zamanda zərbəyə də buna aid etmək olar. Ardıcıl iki gözəl hərəkət. Lugorov boş mövqeye çıxardı Ağabalanı. Ağabala bir toxunuşla oynadı Embiyla'la. Topu kabul etdi təkrar. Ağabala hələ ki topladı. Sağa oynayır Tural Cəllovla. Turalın asması. Embiyla işlələ bilmədi topa. Elias itti bucaqdan zərbəsi. Bu əsasən Rahibin və Skallanın yoxluğu zamanı olurdu. Nikola onları əvəz eləyə bilirdi. Suhir. Nikola, gözəl hərəkətlər, zərbəsi də yaxşı alındı. Bilmiyorum, bizim sözümüzə qüvvət mənasında Nikolanın bu zərbəsi tam yerinə düşdü. Ağabala topladı. Hər birinizi, bütün Xəzər Lənkəran azarkeşlərini təbrik edirik. Xəzər Lənkəran Revan 4-0. Hələlik, sağ olun.